Dövlət Əmək Müfəttişliyi Xidməti 28 aprel Dünya Əməyin Mühafizəsi Günü və Əmək Münasibətlərinin rəsmiləşdirilməsinin əsasları və qaydaları mövzularında maarifləndirici tədbir keçirib. İş yerlərində əmək qanunvericiliyinin tətbiqinin, işlərin sağlam və təhlükəsiz əmək şəraitinin gücləndirilməsi əmək müfəttişliyinin fəaliyyətinin əsas istiqaməti olduğu qeyd edilib. Bildirilib ki, əmək qanunvericiliyinin tətbiqinə dair paytaxtla yanaşı bölgələrdə də maarifləndirici tədbirlər keçirilir. Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəis mavini iş prosesində yaşanan qəzaların statistikasını da açıqlayıb. Cari ilin birinci rübü ərzində 1770 vətəndaş şikayəti araşdırılmışdır və müvafiq dövlət orqanlarından daxil olmuş 556 şikayət daxil olmuşdur və onlar hamısı bir-bir araşdırılmışdır.